Akşamınız xeyir. Ən yeni tarix ensiklopediyasının AYN səhifəsindəyik. Əgər yadınızdadırsa bu veriliş başlayanda biz bu layihənin Azərbaycanın müstəqilliyinin 20 illiyinə və eləcə də AYN-in müstəqilliyinin müstəqil şirkət olaraq fəaliyyətinin 20 illiyinə həsr etdiyimiz barədə isə danışmışdıq. İş elə gətirib ki, sabah martın 9-udur. 1992-ci il mart ayının 9-unda AYN qeydiyyatdan keçdi. Bu elə bir vaxt idi ki, Azərbaycanda televiziyaların qeydiyyata alma mexanizmi ümumiyyətlə yox idi. İnsanlar başa düşmürlər ki, televiziya necə qeydiyyat almaq olar? Hətta bizə məsləhət görmüşlər ki, teleradio verilişləyə şirkətinə gedin, oradan arayış gətirin və s. və ilaxır. Və nəhayət, mart ayının 6-sında Azərbaycanın prezidenti Ayaz Mütəllibov istifaya gedəndən sonra ortada 3 gün, belə demək olarsa, bufer vaxt yarandı. Qeyri-müəyyənlik bir vaxt idi bu və biz onda AYN-in qeydiyyatdan keçirilməsinin yolunu tapdıq. Vahid Mustafayev və Seyfula Mustafayev baş nazir Həsən Həsənovdan AYN-in rəsmi xeyirduasını aldılar. Bu, Azərbaycanda ilk rəsmi müstəqil teleradio şirkəti idi. Amma buna qədər bizim bir sıra çəkilişlərimiz olmuşdu. Artıq tamaşaçılar bizi tanıyırdılar. 1991-ci il AYN-in Azərbaycan video formatında fəaliyyət göstərirdi. Ölkənin bu və digər hadisələrini işıqlandırırdı və eləcə də bu hadisələri sonradan Azərbaycan televiziyasının onun üçün ayırdığı balaca kirayə pəncərə defrə verirdi. Mən indi yadıma bəzi şeyləri sizinlə bərabər salmaq istəyirəm. 1991-ci il 18 oktyabr. Azərbaycan müstəqillik aktını qəbul etdi. 20 nəfər yazılıb verilibdir. Bir ora baxın, niyə 11 deyirsiniz? 20 nəfərdir. Bu bir növ elan olunmuş müstəqillik hələli həyata keçirilə bilməyən, amma ancaq həyata keçirilmək üçün atılan ilk addımdır. Gələcəyi həyat göstərəcək. Bunun ardınca noyabr ayının 20-sində helikopter qəzaya uğradı və ya helikopteri qəzaya uğratdılar və ya Azərbaycan hakimiyyətinin yüksək rütbəli məmurlarının yerləşdiyi helikopter ermənilər tərəfindən Qarakənddə vuruldu. Hörmətli tamaşaçılar, mən indi sizi 1992-ci ilin fevral ayının 26-sına qaytarmaq istəyirəm. Bu, Azərbaycanın ən yeni tarixinin ən qara səhifələrindən biri idi. Xocalıda dinc insanların gülləbaran olunması ilə müşahidə olunan dəhşətli hadisələr baş vermişdi. Burada Azərbaycan hakimiyyətinin dişsizliyi də var idi. Azərbaycanda gedən ictimai-siyasi proseslərin toqquşmasının nəticəsində yaranmış vakum da var idi. Hər halda İstər vakum olsun, istər hakimiyyət dişsizliyi olsun, nəticə etibarilə Azərbaycanın dinc insanlarının kütləvi şəkildə öldürülməsi ilə yadda qaldı. Və Çingiz Mustafayevin çəkdiyi bu kadrlar bizim yadımızda təkcə Xocalı hadisəsinin faciəvi qurbanlarının xatirəsini yad etməkdən ötürü bir bəhanə kimi qalmayacaq. Çingiz Mustafayevin çəkdiyi bu kadrlar ondan xəbər verəcək ki, telereportyorun materialları bəzən prezidenti istifaya göndərə biləcək gücə malikdir. Və Milli Məclisin iclasında Ayaz Mütəllibovun da iştirakı ilə keçən toplantıdan sonra Mütəllibov istifaya getməyə məcbur oldu.
sizinlə 1992-ci ilin mayın 8 ərəfəsinə yaxınlaşırıq. Azərbaycanın bir zamanlar qala adlandırılan Şuşa şəhəri süqut etdi. Şuşa şəhərinin işğalını da telereportör Çingiz Mustafayev lentə almışdı. Daha doğrusu Şuşanın işğalından gətirilmiş ilk xəbərin müəllifi Çingiz idi. Çingiz o vaxt bu materialı işlədiyi Azərbaycan televiziyasında efirə verə bilmədi. Əslində, hələ onun orada işlədiyi barədə, işləmədiyi barədə söhbətlər də qeyri-müəyyən bir şərait yaratmışdı. Çünki belə bir söhbətlər gəzirdi ki, Çingiz Mustafayev artıq oradan kənarlaşdırmağa hazırlaşırlar və buna görə də Çingiz efirə çox böyük məhdudiyyətlərlə buraxılırdı. Yaratdığı Azad İnformasiya studiyası belə onun fəaliyyətini tamaşaçılar üçün əl çatan edə bilmirdi. Məhz ANS-in efirində Çingiz Mustafayevin çıxışı oldu və bu çıxışdan sonra da biz Şuşanın işğal olunduğu barədə məlumatı ilk dəfə eşitdik. Avtobusa çəkil. Avtobusa çəkil. Efirə dünəndə çıxa bilərdi. Amma Müdafiə Nazirliyinin mətbuat mərkəzinin bəzi işçiləri əlindən gələn elədilər ki, bu veriliş efirə çıxmasın. Gəh buna qoydular ki, bu veriliş milli ordunun əsgərlərinin əleyhinədir, gəh buna qoydular ki, bu veriliş Ali Sovetin sədrinin əleyhinədir və s. və s. Amma səbəb bir idi. Onlar bilirdilər ki, bu veriliş nəhayət xalqa çatdıracaq ki, nə qədər çətin də olsa bilməliyik. Şuşa ayın 8-dən ermənilərin əlindədir. Beləliklə, biz Şuşanı itirdik. Azərbaycanda ictimai-siyasi vəziyyət çox dramatik xarakter almışdı. Bir yanda insanların kütləvi şəkildə etiraz aksiyaları, mitinqlər, hətta mənim o da yadıma düşür ki, polislərin xüsusi mitingi keçirilirdi. Ayrı-ayrı məkanlarında paytaxtın ayrı-ayrı siyasi zümrələri, siyasi cəryanları təşkil edən insanların ardaraz kəsilmədən nümayişləri olurdu. Və elə bu minvalla da Laçını itirdik. 1992-ci il mayın 18-ini biz Laçın şəhərinin boşaldığı gün kimi xatırlayırıq. Amma ümid sonuncu ölür. 1992-ci ildə Naxçıvanda ümid körpüsü açıldı. Mühasirə şəraitində yaşamağa məcbur edilən Naxçıvan Muxtar Respublikasının əhalisi üçün bu körpü həm də nəfəslik rolunu oynayırdı. Bu körpün açılışında Süleyman Dəmirəl də, Heydər Əliyev də Azərbaycanın artıq hakimiyyətdə olan gənclərdən ibarət komandası da var idi. Amma onların hamısı Heydər Əliyevin fonunda arxa plana keçmişdi. Baxmayaraq ki, Naxçıvan Muxtar Respublikası Ali Məclisinin sədrinin o vaxt tutduğu vəzifə Azərbaycanda heç də hakimiyyət üçün birinci, ikinci, üçüncü vəzifə deyildi. Amma Naxçıvan Muxtar Respublikasında Heydər Əliyev Azərbaycanın birinci şəxsi kimi gözə dəyirdi. Əbülfəz Elçi bəy hakimiyyətə gəlməmişdi. Əbülfəz Elçi bəyin tərəfdarları düzdə hakimiyyətə elə keçirmişdilər. Amma Azərbaycanın prezidenti kimi Əbülfəz Elçi bəy fəaliyyətə başlamamışdı. Beləliklə, 1992-ci ildə iyun ayında Azərbaycanda prezident seçkiləri keçirildi və Əbülfəz Elçi bəy Azərbaycanın prezidenti elan olundu. Azərbaycan Respublikası vətəndaşlarının hüquq və azadlığının keşiyində duracağıma
xalqın yüksək ehtimadını doğrulacağıma and içirəm. Biz o günləri həm də dəhşətli bir hadisənin baş verdiyi günlər kimi xatırlayırıq. Dostumuz, qardaşımız, Azərbaycan telejurnalistikasının ən görünən adı, ən parlaq siması Çingiz Mustafayev vəzifə başında, iş başında, səngər başında həlak oldu. Bu, təkcə Vahid Seyfullah Mirşahin üçün deyil, bütün Azərbaycan tamaşaçıları üçün ağır itki idi. Çingiz Mustafayevi biz itirdik, amma əbədiyyət qazandı. Hər halda həyat davam edirdi və təsəlli üçün çox az səbəb var idi. Dost itkisi, Çingiz Mustafayevin bizimlə bərabər olmaması, Vahidin də, Seyfulanın da uzun müddət üzünü qırxmaması və yas saxlaması nəticəsində bizim hamımızın içinin dərdini bayra qapqara rəngdə buraxan görünüşləri, bütün bunlar hamısı reallıq idi. Amma Azərbaycan o vaxt ilk hərbi paradını keçirdi müstəqillik dövründə və bu ilk hərbi parad müəyyən mənada bizim dərdimizə təsəllü oldu. Hər necə olmasa, müstəqil Azərbaycan dövlətinin ilk paradı idi ki, onu da Ali Başkomandan, Müdafiə Naziri və digər hökumət rəsmiləri qəbul edirdilər. Biz insanların ağlayan, kövrələn gözlərini görürdük. Onlar hələ üstündən 20 il keçəndən sonra Azərbaycanda baş verəcək böyük təmtənaqlı paraddan demək olar ki, xəbərsiz idilər və heç bəlkə də ağıllarına gətirməzdilər. Ən azı mən ağılma. Elə bir möhtəşəm paradı gətirmirdim. Amma hələlik 1992-ci ilin parad tarixini xatırlayaq. Söhbət 1992-ci il oktyabr ayının 9-undan gelir. Hörmətli tamaşaçılar, indi mən sizə bir tarixi statistika gətirəcəm. Yəni, yaddaşımızı yoxlayaq. Görək, nə düşür yadımıza bu rəqəmlə? 25 may 1993-cü il. Özünüzü çox çətinə salmayın. Bu, hər gün xatırladığımız tarix deyil. Baxmayaraq ki, bu günü hər gün xatırlamaq lazımdır. Uzatmayaq. 1993-cü ilin məhz bu günü Azərbaycanın Rusiya qoşunları tam tərkibdə tərk elədi. Mənim yadımda Gəncədə hava limanından ağır Ruslan təyyarələrinin hərbi texnika və sursatla, silahla yükləmiş şəkildə necəyə səmaya qalxıb Azərbaycanı tərk elədiyi düşür. O günləri mən şəxsən Azərbaycanın ən böyük bayramlarından biri hesab edirəm. Bu əslində Azərbaycanın bir dövlət olaraq tam müstəqil olmasının bir əlaməti idi. Dələr, özümüzü reklam elədik bəsdir. Biraz da keçək əsas reklamlara. Və eyni zamanda bu hadisələr baş verərkən Azərbaycanda dramatik hadisələr də yaşanırdı və bu hadisələrin mərkəzi Gəncə şəhəri idi. 1993-cü il iyun hadisələri. Biz bir ara bu hadisələr barədə danışarkən Azərbaycanda həmin günləri vətəndaş müharibəsi ərəfəsi adlandırırdı. Hətta mənim o da yadımdadır ki, vətəndaş müharibəsi xofu. Salvador Dalinin
belə bir məşhur portreti var idi ki, biz o günlərin şəklini Dalinin məşhur əsərinin təsvirləri ilə müqayisə edirdik. Əl ürəyə, ürək ələ, ayaq başa, baş ayağa qarşı. Bir sözlə, əsl vətəndaş müharibəsi. Əks tərəf istiqamətində gedib və əllərini də qaldırıb ki, qardaşlar, qardaşlarınıza güllə atmayın. 18 dənə ona güllə vurublar. Bəs deyirlər ki, onu arxadan sizin adamlar vurublar. Xeyr, qeydər eləyib. Onu biz vurmamışıq, onun qardaşı da bilir onları kim vurub, qardaşlar da yanında olub, şahidlər də var. Vuran adamlar tutulub yoxsa yox? Şahidlər var. Döyüşçü yoldaşı, yanında olan döyüşçü oldu, sinəsindən yaralanmışdı. Videolitlər var. Özü danışdı. Vəziyyət burada çox mürəkkəbdir, çox mürəkkəbdir. Mürəkkəbdir o mənada ki, burada deyilən faktlar ki, göstərilir indi sabahlarda, mən onunla da tanış olacağım. Onlar olan yerdə burada bir sülhə gəlmək çox çətin. Ancaq nə tər gəlməliyik? Gəncə qiyamı baş tutmadı və Azərbaycanın hakimiyyəti Əbülfəz Elçi bəy, İsaq Qəmbər, Pənah Hüseyin, Naxçıvan Muxtar Respublikası Ali Məclisinin sədri Heydər Əliyevi Bakıya dəvət edir. Heydər Əliyevin aeroportda müsahibə verdiyi ilk teleradio şirkəti, ilk proqram ANS və Xəbərçi proqramıydı. Mənim yadımda Heydər Əliyevin özünə məxsus şəkildə dediyi bu fikirlər qalıb. Mən bura Əbülfəz Elçi bəyin dəvəti ilə gəlmişim. Deputatlar dəvət eləyibdir. Mən Azərbaycan prezidenti Əbülfəz Elçi bəy dəvət edir. Sonra Əbülfəz Elçi bəyə etimadsızlıq göstərildi. Ali Başkomandanın ağır günlərdə vəzifədə öz səlahiyyətlərini icra etməməsi və ya edə bilməməsi bugün bu səbəbin necə adlandırılmasına mətəbə dəxili yoxdur. Ucbatından Heydər Əliyev Əbülfəz Elçi bəyin səlahiyyətlərini bir prezident olaraq icra eləməyə qərar verdi. Bununla da Azərbaycanın ən yeni tarixində Heydər Əliyevin hakimiyyət dönəmi başlandı və Heydər Əliyev Azərbaycan Respublikasının prezidenti kimi and içdi. Azərbaycan Respublikasına, Azərbaycan xalqına ləyaqətlə xidmət edəcəm, Azərbaycan Respublikasının dünya dövlətləri, dünya birliyi içərisində ləyaqətli yer tutması üçün çalışacağım. Əlimi Quran-ı Şərifə basaraq and içirəm ki, Azərbaycan xalqının milli və mənəvi ənənələrinə daimi sadiq olacağım və bu ənənələri Azərbaycanda bərqərar olmasına, yaşamasına təminat yaradacağım. Dədə Qorqudda deyildiyi kimi, elə bilirdi ki, Oğuz Əlinin bütün qanlı qadalı günləri arxada qaldı. Amma heç demə 20 yanvar, yalnız 1990-cı il
Azərbaycana Rusiya qoşunlarının yeridilməsi nəticəsində insanların xatirəsində qalmış qanlı gün deyil. Metronun 11-ci Qızıl Ordu meydanının adının dəyişdirilməsindən sonra 20 yanvara elan olunması bir ad olaraq bizim yaddaşımızda həm də 20 yanvar metrosunda partlayan çox dəhşətli bir tarixi anın da şəklidir. Metronun 20 yanvar stansiyasında törədilmiş terror aktı nəticəsində paytaxt bir neçə sarsıdıcı gün yaşadı. Milli Təhlükəsizlik Nazirliyinin təcridxanasından bir neçə nəfər qaçırıldı. Afiyətin Cəyilov və Şəmsi Rəhimov kimi yüksək dövlət rəsmiləri öldürüldü və 1994-cü ilin 20 sentyabrında Azərbaycan əsrin müqaviləsini imzaladı. Heydər Əliyevin arxitektorluğu, təşəbbüs vericiliyi və birbaşa təşkilatçılığı ilə imzalanmış bu müqavilə Bakı-Ceyhan əsas ixrac boru neft kəmərinin gələcək aqibətini müəyyənləşdirirdi. Və biz o vaxt bu kəmərin adını obrazlı şəkildə elə belə adlandırmışdıq. Azərbaycanın təhlükəsizlik kəməri. Kontrat imzalandı və bu münasibətlə mən sizi bütün Azərbaycan Respublikasının vətəndaşlarını təbrik edirəm. Amma görünür, heç də hamı 1994-cü ilin sentyabr ayının 20-sində yaşanan bayram əhval-ruhiyyəsinin içində daşıyıcıları deyildi. Bu hadisənin möhtəşəmliyi fonunda nələrdənsə narazı olan qüvvələrin Azərbaycanda ictimai-siyasi sabitliyi laxlatmaq cəhdləri baş verirdi. Azərbaycan bir dövlət olaraq bir-birinin ardınca bir neçə ciddi sınağa çəkilməli idi və bu sınaqlardan birincisi həmin dövrdə 1994-cü ilin oktyabr hadisələri oldu. Xüsusi təyinatlı polis dəstəsinin gücü və nüfuzu Azərbaycan hakimiyyətinin gücü və nüfuzu ilə toxuşacaqdı. Buna anonsla demiyorlar. Beləliklə 1994-cü ilin oktyabrında Azərbaycanda yenidən Surət Hüseynovun, artıq baş nazir olmuş Surət Hüseynovun adının keçdiyi dövlət çevrilişinə Cəhd adı ilə tarixə düşən olaylar baş verir. Gəncədə hadisə baş verir, mənim də xəbərim yoxdur. Siz mənə zəng elədiniz, mən də dedim ki, mənim də xəbərim yoxdur. Mən örgəndim, dedilər ki, amonlardır, Rövşən Cavadovu müdafiə edirlər və ona görə də öz etirazlarını bildirirlər. İndi mən sizə 1995-ci ili mart hadisələrindən danışacağım. 1994-cü il oktyabr hadisələrinin əslində davamından. Bu, Azərbaycanda silahlı müxalifətin ləğv olunduğu gün kimi tarixə düşməlidir. Xüsusi təyinatlı polis dəstəsinin komandiri və Daxili İşlər Nazirinin müavini Rövşən Cavadov, Daxili İşlər Nazirinin xüsusi təyinatlı polis dəstəsini o vaxtlar AMON kimi tanıdığımız bu qurumu ləğv etməklə bağlı verdiyi qərarlar razılaşmadı və nəticə etibarilə qarşı durma yarandı. Bu qarşı durma Daxili İşlər Nazirinin müavini və Daxili İşlər Naziri arasında deyildi. Artıq söhbət xüsusi təyinatlı polis dəstəsi ilə Azərbaycan hakimiyyəti arasındakı qarşı durmadan gedirdi. Dağlıq Qarabağ müharibəsində göstərdiyi fədakarlığa görə Azərbaycan cəmiyyətində böyük hörmət qazanmış Rövşən Cavadov qarşısında çox güclü, daha nüfuzlu bir şəxslə dayandığının fərqinə varmadı, açıq döyüşə girdi və bu döyüşdən məğlub çıxdı. Rövşən Cavadov xüsusi təyinatlı polis dəstəsinin zərərsizləşdirilməsi istiqamətində Azərbaycan hakimiyyətinin apardığı əməliyyat nəticəsində məhv edildi. Xüsusi təyinatlı dəstənin böyük bir qrup üzvü həbs olundu və bununla da Azərbaycanda silahlı müxalifət dönəmi bitdi. Yeah.
hadiselerinin de üstünden kan damcılayan təsvirlerini siz Vahid Mustafayev'in kamerasının gözüyle gördünüz. Ümumiyyətlə o günler Vahid Mustafayev səhərdən akşama kadar xüsusi təyinatlı polis dəstəsi ve Azerbaycan ordusu arasında gedən atışmada işləyirdi. Benim yadımda onun xüsusi təyinatlı polis dəstəsinin təslim olmağa hazırlaşdıqlarını elan edən ağ bayrağı necə gördüyü də qalıb. Və bu ağ bayraq ətrafında gedən müzakirələrdə onun məşhur kadrlarının oynadığı möhtəşəm rol da qalıb. Amma heç nə Rövşən Cavadov və onun dəstəsini iflasdan xilas edə bilmədi. Rövşən Cavadov Təzəpirdə, məsciddə, yuyulanda operatorumuzun yanında mən də var idim. Azər Qarayev o anları lentə alırdı və mənim yadıma düşür ki, Mürdəşir onda burnun altında ay bərbax deyə mızıldanırdı. Mənə çox qəribə gəlmişdi bu. Axı, Mürdəşir meydi yüyə-yüyə necə ay bərbax oxuya bilər? İndi isə başa düşürəm ki, peşəkarların hamısı belədir. Doğrudan da, əgər Mürdəşirlər hər dəfə o dünyaya yola saldıqları meydləri ağlasaydılar, necə deyirlər, gözlərində qara qalmazdı ki? Beləliklə, vətəndaşların qırmızı qanı qurudu. Ölkənin qara qanı fantam vurmağa başladı. Azərbaycan böyük neft bum ərəfəsində idi. Biz onda ilk dəfə Səngəçalda terminalın açılışında Heydər Əliyevin üzünə nefti necə ləzzətlə çəkdiyinin şahidi olduq. Gəlin o ləzzəti birlikdə bir də xatırlayaq. İlham! Amma tarixdən yaxa qurtarmaq olmur. Tarix bütün hallarda insanları izləyir. Necə ki, Surət Hüseynovu izləyirdi. Azərbaycan hüquq mühafizə orqanlarından, qanunlarından qaçıb canını qurtarmağa çalışan keçmiş baş nazir, yamçı polkovnik və bir suyu mənə oxşayan Surət Hüseynov həbs olunaraq Azərbaycana gətirildi. Mən o günləri bununla xatırlayıram. Azərbaycan Milli Təhlükəsizlik Naziri Namiq Abbasov bizdən xahiş elədi ki, 5-10 dəqiqə qalaq orada. İndi çox maraqlı bir fragmentin şahidi olacaq. Mən heç vaxt Surət Hüseynova fragment kimi baxmamışam. Elə o günlərdə o fragmenti oxşamırdı. Sadəcə olaraq mənə toxundu ki, bir vaxtlar baş nazir olmuş bir adam hüquq mühafizə orqanlarının təqibindən yaxasını qurtarmaq üçün bir rəngsaz kimi haradasa kimin sevində gizlənibmiş. Bir zamanlar aynəsinin efirində belə bir slogan var idi. Sizin bizə verdiyiniz reklamlar bizim müstəqilliyimizdir. 20 il keçib, məna da dəyişməyib məzmunda. Reklamların vaxtıdır. Həyat yalnız işdən ibarət deyil. Və ona görə də yəqin ki, insanların orqanizmində tənəffüs orqanları da var, ağciyərlər var. Azərbaycan cəmiyyətinin tənəffüs orqanlarının ehtiyac duyduğu əyləncəni də aynəs verməyə çalışırdı. Dünyanın ən məşhur televiziya kanallarından biri olan MTV-nin nümayəndələri Azərbaycana gəlmişdi. Onlar Azərbaycanda müəllif hüquqlarının qorunması üçün bütün fəaliyyətini səfərbər elan etmiş ANS-in kollektivinə etimad göstərərək, onlardan Azərbaycan hakimiyyəti və Azərbaycan cəmiyyəti ilə tanışlıq imkanı istəmişlər və biz də bu tanışlıq imkanını verdik. Beləliklə,
MTV-nin nümayəndələrini Azərbaycanın prezidenti Heydər Əliyevin qəbuluna Vahid Mustafayev, Seyfullah Mustafayev və mən apardıq. Bayrının şirkəti bizdə özəl şirkətdir, özündəki bütün imkanlardan istifadə edir, tamamilə sərbəst fəaliyyət göstərən şirkətdir. Və güman edirəm ki, artıq bizim bu tamaşaçıların, televiziya həvəskarlarının da rəğbətli qazanıblar. Uzun müddət məndə belə bir təsəvvür var idi ki, hakimiyyətin birinci adamlarının səhhəti barədə məlumat tam məxfidir və bu məxfiliyi heç kəs poza bilməz. Bu təsəvvürüm mənim 1999-cu il yanvar ayına qədər qüvvədə oldu. Heydər Əliyev xəstələnədək. Heydər Əliyevin xəstəliyi barədə məlumatda belə deyilirdi. Kəskin obstruktiv bronxit diaqnozu ilə xəstəxanaya aparılıb. Və sözün düzü Azərbaycanın birinci şəxsi barədə aldığımız bu ağır xəbər cəmiyyətdə böyük bir şok yaşadırdı. Belə olanda ANS həmişə olduğu kimi yenə ön plandaydı və biz Azərbaycan tamaşaçılarına, böyük mənada xalqımıza ölkənin birinci şəxsi barədə dəqiq məlumat verməliydik. Və elə başa düşürəm ki, ən yeni tarixdə bugün bunu elan eləmək ANS-ə yalnız və yalnız qürrə, yalnız və yalnız fəxr, yalnız və yalnız qürur verə bilər. Biz Heydər Əliyevlə əlaqə saxladıq və onun səsini bütün Azərbaycan eşitdi. Hər vaxtınız xeyir, cənab prezident. Salam əleyküm, axşamı xeyir, Mizahin. Hər vaxtınız xeyir, necəsiz, özünüzü necə hiss edirsiniz? Yaxşı hiss edirəm. Ancaq təbiidir də, cərrahi əməliyyatından sonra müəyyən qədər rehabilitasiya lazımdır, müalicə lazımdır və mən də bu devri indi keçirəm. Tez sağ olun, sizə kollektivimiz adından, Azərbaycanın bütün tamaşaçılar adına minnətdarımı bildirirəm. Sağ ol, mən də sizin bu ANS telekanalı vasitəsilə Azərbaycanın vətəndaşlarına, həmvətənlərimə öz salamımı, saygımı, hürmətimi, məhbətimi yetirirəm. Hamıya can sağlığı arzulayıram. Can sağlığı insan üçün hər şeydən üstündür. Can sağlığı arzulayıram. İşlərinizdə uğurlar arzulayıram. Və çox məmnunam ki, sizin bu telekanal vasitəsilə mən bir daha bizim tamaşaçılarla, vətəndaşlarla əlaqəyə girə bildim. Necəsə, böyük türk liderlərindən biri Rauf Denktaş ANS haqqında belə demişdi. ANS böyük türk kanalıdır. Bilmirəm, onu bu sözləri deməyə nə vadar eləmişdi. Amma rəhmətliyin sözlərində doğrudan da bir həqiqət var idi. Düzdür, bir türk kanalı olmaq xəttini biz qarşımızda məqsəd qoymamışdıq. Amma iş elə gətirmişdi ki, verdiyimiz informasiyalar, işlədiyimiz ideoloji informasiya cəbhəsi bizi bütün türklərin, bütün bu zolağın informasiya alabildiyi yeganə mənbəyə çevirmişdi. Görünürlə buna görə də Türkiyədə baş verən dəhşətli zəlzələ, İstanbulda on minlərlə insanın ölümü ilə nəticələnmiş təbii fəlakət, ANS-in efirində öz doğma dərdimiz, öz doğma fəlakətimiz kimi təqdim olunmağı bacardı. Mən indiyədək efirə verdiyimiz zəlzəl ara kəsmələrini xatırlayıram və bu ara kəsmələrin sonunda səhv edəmirəmsə, hansısa əzizini itirmiş Türk qardaşımızın dağılmış evinin başında durub bizə verdiyi bu fikirlər yadıma düşür. Qapadırız inşallah. Bax, elə bizim ara kəsməmizdə də bu fikir leitmotiv idi. Qapadırız inşallah. Buyurun. 2000-ci il idi. Noyabr ayının 25-i. Biz ertəsi gün, yəni ayın 26-sında Bakının bizdən ötürü ayrılmış yerlərindən birində ANS-in yaranış gününü qeyd edəcəkdik. Daha doğrusu ilk efir günümüzü. Və elə o gün Azərbaycanda, Bakı şəhərində də zəlzələ günü kimi tarixə düşdü. Bizim yadımızdadır, insanlar evlərindən özlərini can dərdi necə küçüyə atırdılar, kimisi
adyala bükülüb, kimisi əlində bir qap su götürüb, kimisi sadəcə o başı lovlu ora-bura qaçırdı. Bax, onda hamının başını itirdiyi bir vaxtda Azərbaycana informasiya xidmətini göstərən əsin əməkdaşları hər dəqiqə onları gözləyə biləcək riskdən qorxmadan sırf xəbər xidmətində bulunmaqdaydılar. Biz Azərbaycanı hər yarım saatdan bir dəqiq, qərəzsiz və vicdanlı xəbərlərlə təmin edirdik. Və eyni zamanda insanlara ürək dirək verib, növbəti təkanlar vaxtı özlərini necə aparmaq barədə tövsiyələrimizi çatdırırdı.25 yanvar 2001-ci il. Bu tarix Azərbaycanın yeni tarixində möhtəşəm günlərdən biridir. Biz bu günü Azərbaycanın Avropa Şurasına daxil olduğu gün kimi xatırlayırıq. Bu, ANS-in ən yeni tarix tenensiklopediyasının bizdən ötürü, yəqin kər bir vətəndaşdan ötürü qürur verici səhnələrindən biridir. Bir film var, yəqin baxmısınız. Bir adı da Papaqdır. Onun rəsmi adı isə Evlənmək istəyirəm. Yəqin orada məşhur bir mahnının sözlərini siz də xatırlayırsınız. Muğayat ol papağından başından, papaq alıb başdan qaçan dünyadır. Mən sadəcə olaraq Roma papasının 2-ci Yoan Pavelin Bakı gəlişinə uyğun olaraq bu sözləri dedim. Roma papası Bakıya gəldi və havalimanında ömründə birinci və sonuncu dəfə bir müddət başpapaqsız qaldı. Yeni tarixin indi sizə danışacağım yerlərini böyük bir kədərlə xatırlayıram. Heydər Əliyev Birləşmiş Ştatlarda Clevelanddə müalicədə idi. Azərbaycan hər gün Heydər Əliyevin səhəti barədə məlumatlar alırdı və bu məlumatların arasında axır vaxtlar bizim hamımız belə bir cümləyə təsəlli kimi baxırdıq. Özünü rahat hiss edir. Özünü rahat hiss edir fikirləri Heydər Əliyevin səhətindəki sabitliyə işarə idi güya. Və biz hər dəfə gözləyirdik ki, Heydər Əliyev tezliklə sağalacaq və Bakıya qayıdacaq. Və bu vaxtlar idi ki, Azərbaycanın prezidentlərinin səlahiyyətlərini icra etmək üçün yeni şəxs ortalığa çıxmalı idi və bu yeni şəxs həmin dövrdə Azərbaycanın baş nazir vəzifəsinə İlham Əliyevin gətirilməsi ilə həll olundu. Beləliklə, İlham Əliyev baş nazir seçildi və baş nazirdə konstitusiyaya görə Azərbaycanın prezidenti öz səlahiyyətlərini icra edə bilmədikdə dövlətin birinci şəxsinə çevrilirdi. Bundan sonra İlham Əliyev Azərbaycanın prezidenti seçildi və bununla da Azərbaycanın ən yeni tarixində yeni bir dövr başladı. Gənc, istedadlı, işgüzar, enerjili bir adam İlham Əliyev prezident kimi and içdi və dövlət başçısı olaraq öz səlahiyyətlərinin icrasına rəvac verdi. Azərbaycan Respublikası prezidentinin səlahiyyətlərini həyata keçirərkən Azərbaycan Respublikasının konstitusiyasına əməl edəcəyimə
dövlətin müstəqilliyini və ərazi bütövlüyünü qoruyacağıma xalqa ləyaqətlə xidmət edəcəyimə and içirəm. Biz indi sizinlə yeni tarix telensiklopediyasının ən kədərli səhifələrinin birinə yaxınlaşırıq. Amerika Birləşmiş Ştatlarının Ohio ştatının Cleveland xəstəxanasında Heydər Əliyevin vəfat etməsindən danışacağıq. Bu məlumatı Azərbaycan tamaşaçısına birinci çatdırmaq nə qədər ağır olsa da ANS-in öhdəsinə düşdü. ANS-in əməkdaşları bütün gecəni səhərədək işlədilər. Vətəndaşları birbaşa efirə qoşdular. Hadisə rayonu ilaqə yaratdılar. Nə qədər İnanılmaz olsa da bu xəbərin doğru və dürüstlüyü hər dəqiqə sübut olunurdu və biz insanların dərdinin, kədərinin vahid ünvanını tapmaqdan ötürü Vahidin və Seyfullanın təklifi ilə onlara prezident aparatının qabağını nişan verdik və əməkdaşlarımız başda Vahid Seyfullu olmaqla prezident aparatının qabağına şam yandırmağa getdilər və bunun ardınca bütün insanlar Heydər Əliyevin uzun müddət işlədiyi bu məkanı onun xatirəsinin anılması üçün ən əlverişli yer elan elədilər. Heydər Əliyevə ölümündən sonra ilin adamı mükafatı təqdim olundu. Milli Qəhrəman Çingiz Mustafayev fondu və ANS şirkətlər qrupu tərəfindən təsis edilmiş bu mükafatı Heydər Əliyevin oğlu, Azərbaycanın prezidenti İlham Əliyevə təqdim etdik. Heydər Əliyev buna qədər də ilin adamı elan olunmuşdu. Amma bu dəfə o bu mükafata qeyri-adi səbəblərdən layiq görülmüşdü. Heydər Əliyev ölümü ilə də fədakarlıq nümunəsi göstərdiyinə görə və özündən sonra Azərbaycanda sabitliyə qarant ola biləcək bir varis yetişdirdiyinə görə ilin adamı idi. Və biz bu mükafatı verəndə Heydər Əliyevin bizimlə bir otaqda, bizimlə bir mühitdə olduğunu düşünürdük. Ona görə ki, Heydər Əliyevin ruhu rahat ola bilərdi. Bu, doğrudan da onun layiq olduğu mükafat idi və doğrudan da biz onun mükafatını layiqli insana təqdim elədik və əmin idik ki, bu mükafat mütləq Heydər Əliyevin ruhuna çatacaq. Xanımlar və cənablar, Çingiz Mustafayev fondu və ANS şirkətlər qrupu görkəmli dövlət xadimi Heydər Əliyevə çatacaq 2003-cü ilin adamı, xüsusi diplomu və Böyük Qafqaz Sıra dağlarında yerləşən Heydər Əliyev zirvəsinin foto surətini Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyevə təqdim edəcək. Bir balaca geri qayıtmaq istəyirəm indi. Heydər Əliyev ağır xəstə idi onda. Amma ağır xəstə olmasına baxmayaraq, yadınızdadır, Respublika sarayında onun müvazinətini itirib yıxılmasından sonra özünü çox pis hiss elədiyi, hətta səsinin necə batdığı, bütün bunlar hamı sizin yadınızdadır. Amma onda bir qəbul var idi və bu qəbulda Heydər Əliyev qonaqlara belə bir söz dedi. Bakı Tiflis Ceyhanın açılışında olacağım. Sonra da bir növ özünü inandırmaq kimi çıxsa da davam elədi ki, mütləq olacağım. Baxarsınız, mən mütləq ora gedəcəm. Bakı Tiflis Ceyhan əsas ixrac boru kəmərinin açılışı zamanı Heydər Əliyev doğrudan da orada idi. Ceyhanın qabağında, limanın düz qabağında
böyle bir portret var idi ki orada Heydar Ali bütün gelenlere gülümsüyordu. Aynes yalnız qara karandaşla işləməyib. Bizim arxivimizdə Azərbaycanın bütün rəngləri var. Millətimizin imanının yaşıl rəngi, millətimizin vətəndaşının azadlıq uğrunda axdığı qırmızı rəngdir. Ağ da var, qara da var. Mən indi sizə millətimizin qələbələrindən biri barədə danışacağam. O qələbə ki, Azərbaycan xalqının ruh yüksəlişi üçün çox böyük rol oynadı. Biz Avroviziya Beynəlxalq mahnı müsabiqəsindən qalib kimi döndük. Bu, eyni zamanda Azərbaycanın təkcə Avropa dövlətlərini yox, xüsusilə Ermənistanı üstləməsi baxımından əhəmiyyətli idi. Çünki indiyə dək belə bir təsəvvür var idi ki, Azərbaycan erməni diasporasına uduzur. Erməni diasporasına uduzduğumuz anlar bəlkə də var idi. Amma bu qələbə sübut elədi ki, Azərbaycan vətəndaşları, dünyanın bütün ölkələrində yaşayan Azərbaycan vətəndaşları sözü və ya sözün həqiqi mənasında səssiz bir yerə qoysalar və göndərsələr, onlar qalib gələ bilirlər. Məncə, Avroviziya mahnı müsabiqəsində qələbə qazanan heç də yalnız iki nəfərin səsi deyildi. Bu, dünyanın bütün Azərbaycanlılarının səsi idi ki, bu yarışa göndərilmişdi. Ladies and gentlemen, mesdames et messieurs, meine Damen und Herren, the winner of the Eurovision Song Contest 2011 is Azərbaycan! 2011-ci il İyun ayının 26-sı. Azərbaycan Silahlı Qüvvələrinin hərbi paradı. Bu parad Azərbaycan dövlətinin Azərbaycan xalqı qarşısında, Azərbaycan xalqının isə Azərbaycan dövləti qarşısında hesabatı idi. Başımızın üstündə uçuşan Azərbaycan təyyarələrinin göydə üç rəngli salaraq Azərbaycan bayrağını cızmasını kim xatırlamır? Mən qürurla xatırlayıram. Və Azərbaycanın Ali Baş Komandanı İlham Əliyevin həmin günlər istər yerdə, istər göydə Azərbaycan Silahlı Qüvvələrinin qüdrətini nümayiş elətdirən bu anlara necə baxdığını xatırlayıram. Və onu da xatırlayıram ki, Azərbaycanın müstəqillik aktının qəbul olunmasını lentə alan ANS-in operatoru eyni müvəffəqiyyətlə, eyni həvəslə və eyni qürurla bu dəfə də öz müstəqil kamerası ilə iş başında idi və Azərbaycanın birinci müstəqil tiradi şirkəti olaraq ölkəmizin bu günündə yenə də öz işini yerinə yetirməkdir. Ən yeni tarixin bu buraxılışında ANS-in qeydiyyata alındığı 1992-ci il mart ayının 9-undan Zubiyana yaşanmış bir sıra hadisələrin xatırlatmalarını verdik. Buna müəyyən mənada keçilənlərin təkrarı da demək olardı. Ən yeni tarix bununla bitmir. Və təbii ki, növbəti verilişlərimizdə biz Azərbaycanın başına gələn, millətimizin başına gələn digər hadisələr barədə danışacağıq. Amma mən bir ANS-çi olaraq tam əminəm ki, tamaşaçı ilə həmişə səmimi olmuş bir kanalın adi nümayəndələrindən biri kimi
bir misyaya, bir əqideyə həmişə sədaqətli olmuşuq. Biz demişik ki, faktdan başqa fakt yoxdur və müxbir onun rəsuludur. Bugün də elə hesab edirik ki, faktdan başqa fakt yoxdur və müxbir onun rəsuludur. Sadəcə olaraq, biz peyğəmbərlik iddiasında deyilik. Peyğəmbərlik böyük, ali mərtəbədir. Amma gəlin razılaşaq ki, biz peyğəmbər olmasaq da, peyğəmbər elə xəbərçi olur. Çünki Allahdan bu dünyaya ilk xəbəri elə peyğəmbər gətirib. Ona görə də biz bu xəbərin içindəki müqəddəslik anlayışına, bundan sonra da sadiq qalacağımıza çalışmalıyıq. Vidalaşıram 1991-ci il noyabr ayının 26-sında vidalaşdığım kimi. Sağ olun, Allah amanında.